Salam değerli izleyicilerimiz, her vaxtınız xeyirli olsun. Bugün sizlere Masazır qəsəbəsində hündür, gözəl bir ərazidə, 6 nömrəli məktəbin yaxınlığında 3 otaqdan ibarət olan həyət evlərini təqdim edirəm. Değerli izleyicilerimiz, videonun əvvəlindən qeyd edim ki, evlərin qiyməti 49 min manatdan 58 min manata kimi dəyişilir. Həyət yanı sahəsinə, otaqların genişliyinə görə qiymət dəyişilir. Sağda içərisində iş gedən evin qiyməti 58 min manatdır. Həyət yanı sahəsi böyüdür. Bu evin arxasındakı evin qiyməti 49.000, 52.000. Bu təqdim etdiyim evin qiyməti 49.500 manat. Soldakı evin qiyməti isə 55.000 manatdır. Dəyərli izləyicilərimiz, keçək bu evlə sizlərə daha yaxından tanış edək. Sənədləri qaydasındadır. Kupçalı evdir. Qazı, suyu, işığı, kanalizasiyası var. Həyətyanın sahəsinə rahat avtomobil daxil ola bilir. Evin hər iki tərəfi yoldur. Pəncərələri işıqlıdır. Qazı, suyu, işığı, kanalizasiyası, kupçası var. Yer olarak hündür, quru, rütubətsiz ərazidə yerləşir. Dəyərli izləyicilərimiz, yerdən kürsülü bir evdir. Çox gözəl, yaxşı bir evdir. Satışda çox qalmaz, dəyərli izləyicilər. 49.500 manata satışda belə bir ev yoxdur. Həqiqətən də baxsaz. Giriş isə qapıqlar qalıb və işıq sistemi qoşulub təhvil veriləcək. Bu yerləşir evin qonaq otağı tavanda. Spotlar için yer koyulub, kombi xətti çəkilib, tam hazır şəkildə təhvil veriləcək. Burada müxtəlif yəni evlər var, kərpiclə dikilən evlər var, kubiklə dikilən evlər var, evlərin kəməri var, pəncərlərin qayısı açıqdır, işıqlıdır. Yəni gəlsəz, buradan yəni 4-5 ev var burada, yəni birini götürə bilərsiniz, tam rahatlıqla seçib götürə bilərsiniz. Qiymətlər də həqiqətən çox yaxşı bir qiymətdir bugünkü bazar qiymətinə. Həqiqətən çox uyğun və aşağı qiymətdir. Nağd yolla satılı sənədlər qaydasındadır. Kupçadır, bir daha qeyd edirəm. 49.000, 49.500, 52.000 və 55-58.000 manata 3 otaqlı kürsülü həyət evləri var. Yer olaraq Masazır 6 nömrəli məktəbin arxasındadır. Zəng vurub daha dolğun məlumat ala bilərsiniz.